Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 14 yaşlı Qarayev Sürət Əzim oğlu elektrik cərəyanı vurub və o 3 saylı Sabunçu şəhər kliniki xəstəxanasına yerləşdirilib. 5 gün xəstəxanada qalan yeniyetmə bugün dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Müğənnə Aysun İsmailova sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, Aysun Instagram hesabında yeni foto paylaşıb. O fotoya arıq olan vaxtlarım sözlərini qeyd edib.